Düyünün yemamız ədəs pulu nəzridir. Bəli. Ədəs pulu ki, mərcimək pulu. Bəli, mərcimək puludur. Ədəs pulu ki, həmə mərcimək pulu ki, hamı düzəldər evdə. Bəli, nəzrisin, növ poxtu ondan fərqlidir. Bəli, biraz fərqlidir. Düyümüz var, üç peymanədir. Bəli. Əlbəttə nəzrini də gəlir, İranı düyünlə, yaxçı düyünlə eləyək ki, bu... Yaxşı oldu. Bəli, İndi bu üç ölçü düyü neçə nəfər üçün olur? Beş ta, təqribən altı nəfər. Altı nəfər üçün. Yo, dörd və bəstəgisi var hələ yemanı, dörd ta, beş nəfər ki, də kamildir. Bir peymanə ədəsdir, elə həmən peymanə ilə ki, düyü götürmüşük, mərcuməyimiz də bir peymanədir. 250 qram ətimiz var, çəkilmiş ətdir, bir dənə soğandır, balıq soğandır. Həmişə də bir dənə mən sərimsağım onun dadına görə rəndələrəm içinə, o da qızardandı. Ondan sonra... Çişmişimiz var, Bəli. Təqribən çişmiş də elə bir peymanədir. Bir ölçüdə çişmiş. Bir ölçüdür, əlbəttə mən biraz izafçı etmişəm ki, bəli, görsətmək üçün, ondan sonra üçün ayrı düyümüz də var, qatacaq. Xurmamız var, xurma da və mizanı lazımdır ki, bəli, bu təzini üçündür və bəli, yağımız var, rubbumuz var və isotdir, zəfrandır. Bəli. Onu eləyə bilərlər, məsələn, rub istifadə eləməsinlər, zəfran çox tər eləsinlər. Bəli, istəyərlər rənginə xatir ki, çox tər məsəf olmasın, zəfrandır. Duzdir, darçindir, darçin cərək olsun, bəli, zirədir, qərə zirədir. Ondan sonra da sarı çöhd. Sarı çöhddir. Bunları... Əziz tamaşaçılarımız ölçüləri və deməli o lazım olan qıda maddələrini də ekranda görürsünüz. Bəli, xanım Rəfi, buyurun, sizi dinləyirik. Biz bəlincə testlər işimiz olsun, mən əvvəl əti salım bunu, ki, ət qızarmaqdan olsun. Vaxtı suyu çəkildi, ondan sonra soğanın doğrayacağım içinə. Bəli, xanım Rəfinin də buyurduğu kimi yağımız çox... Deməli, dağ olubdur. Məmulu ədəs poloda, məmulu ədəs poloda biz qatarıq, laybəlay qatarıq. Məsələn, lubiya polo, ya öpsi. Bəli, o biri, qarışıq filovlar kimi. Bəli, bunu da fəqət düyü ilə eləyə bilirik məzumayə, düyü qeyniyəndə salaq. Bəli. Ya da eləyə bilirik bu halətdə pişirək. Bəli, baş, o, ayrı-ayrı. Laybəlay verək qablamaya ədəsi, həmən məzumayə və onun duzun. Zəfranın vuraq, onu ayrı dəmiyək, bəqiyyəsin də, bunlar da ki, qızardacaq, vuraq üstünə təzin haləti ki, nəzrin ki, budur. Bəli. Xan Rəfi, sizin bu yeməyi seçdiyiniz üçün bizim prodüsyorumuz, deməli bu yeniliklər xəbərini də bu yeməklə əlaqədar və mərcməyin xəsiyyətləri haqqında mənim üçün hazırlayıblar. Və çox maraqlıdır ki, bu gözümüzə gələn bu mərci, bəlkə də çox dəyər vermədiyimiz bu mərci, çox dəyərli və çox faydalı bir paxlalıdır, əziz tamaşaçılarımız. Belə ki, mərcidə olan zülal bəlkə ətdə də yoxdur. Əlbəttə, mərcidə sadəcə zülal deyil, nişasta da var. Belə ki, 30% zülal mərcinin 30% zülaldır və 60% deməli nişastadır. Ondan başqa B1, B2 və B6 vitaminləri vardır. Zülal var, dəmir var, fosfor və kalsiyum mineralları da bu deməli paxlalıda vardır. Belə ki, mərcidə olan zülalın miqdarı ətin tərkibindəkindən daha çoxdur. Ondan başqa xan Rəfi, bilirdiniz ki, bu mərcini qədim zamanlarda demək ki, dərman əvəzinə istifadə edilmişlər. Mədə bağırsaq xəstəliklərinin dərmanı üçün və qədim Mısırdan da deməli o qalıntıları tapılıbdır ki, o zaman mərcidən dərman olaraq istifadə edilmişlər. Əziz tamaşaçılar, ondan başqa mərcidən indi də deməli dərman ünvanında deyə bilərik ki, hansı xəstəliklər üçün çox faydalıdır. İmmun sistemini gücləndirməsi üçün deməli mərcidən istifadə etmək zəruridir. Ondan başqa ürək damar xəstəlikləri, xərçənglərə qarşı və deməli mədə bağırsaq xəstəlikləri, ha belə çox xəstəliklərə qarşı çox faydalı bir paxlalı və bir maddədir. Ümid edirəm ki, hamımız istifadə edə bilək. Bəli, xanım Rəfi, siz indi soğanımızı da doğramışsınız. Bəli, soğanı da doğururam. Bu da bağ, həm ətlə bağ, həm qızarsın. Bəli, qızaracaq. Ondan sonra mucuqum buram, çar çöhün qrupum buram. Bəli. Qoyam kənara, duzun zadında, düzün biberin, qoyam kənara, bəxiyyəsin qızardan. Düyümüzü, mərciməyimizi və qablamaya tökübdü və bunu dəmə qoymuşuq.
Bu yan tərəfdə də ətimizi də qovurduq. Bəli, ət də qovurmuşuq. Bu da amadədir. Bəli, hazırdır. Bunun içinə soğan eləyə bilirik, rəndəvi eləyək. Bu halətdə bunun xəlal, bəli, xəlal halətdə ki, üzünə üçün təzimidir, nəzridir, üzünə verək. Mən burada elə az eləmişəm bunu, bir xatır ki, bunun içinə də bir dənə soğan doğradım və qızartdım. Və xurmalarımız biraz qızardıqdan sonra kişmişlərdir. Bir atca ilə bərraqçı oldu. Bu kişmişləri də götürək ki, düyümüzün üstünə verəcək. Demək olar ki, bizim yeməyimiz az qalır, hazır olar. Bəli, hazır. Əvvəldə ki, düyünü çəkmişik. Eləyə bilirik, məsələn, hər rədif mən vəsətinə zəfranlısını tökdüm. Bu bəğəlinə ətinə, bəli, ətimizi tökdük. Bu tərəfdə çişmişi. İndi bu bəğəllərə də, iki bəğəllərə də xurmanı qoyacaq. Bu halətdə, bəli. Buyurun. Bunu da, mersi. Bu xurmalığa da buradan. Bəli. Çünki nəzridir, bunu bu halətdə eləyə bilirik. Eləyə bilirik, sadə zəfranını düyüdə qoyaq. Bəli. İndi hələ mərcüməhli biz zəfranını eləmişik bu halətdə. Bunun qazmağını da eləyə bilirik. Çünki nəzridir, elə fəqət çörək qazmağı, ya da ki, un qazmağı eləyək. Qablamamızın dibinə çörək, yaxud. Ya da ki, un qazmağı. Əlləriz ağrıması, xəmrəfi, qəbul olsun nəzrinizdə Allah dərgahında. Əziz tamaşaçılarımız, gələn görüşlərə qədər biz sizi Allahın amanına tapşırıq. Amma sözü əziz əməkdaşım xanımız.